Manchester United, ingilis dilinden tercümede birliği mənasını veren United bugün nəinki Manchesterliləri dinindən, irqindən, milliyyətindən asılı olmayaraq müxtəlif insanları bu kluba bağlayır. Böyük futbol imperiyasının bir hissəsi olan Manchester'a səfərimdə bir daha buna əmin oldum. Manchester Avropada iki komanda, Manchester United ile yanaşı Manchester City təmsil etsə də, Manchester şəhərinin adı gələndə dünyanın hər yerində ilk olaraq adamın ağlına Mankunyanlar gəlir. Futbolun vətəni sayılan İngiltərədə idmanın şahına da münasibət tamam fərqlidir. Burada insanların futbolla nəfəs aldığını söyləsək daha doğru olar. Bakıdan fərqli olaraq Manchester'da oyun günü maç izləmək üçün bilet axtarışına çıxsan, sənə sadəcə gülərlər. Biletlərin böyük bir hissəsi bir neçə gün öncədən satılıb qurtarır. Bəzi nisbətən daha imkanlı azarkeşlər isə illik abunə kuponlarına sahib olduqlarından ümumiyyətlə heç vaxt bilet problemi ilə üzləşmirlər. Futbolun yaradıcıları xüsusilə klub adətənələrinə olduqca həssas yanaşırlar. Bu mənada Manchester United xüsusilə fərqlənir. Klubun tarixində özünə məxsus rolu ilə seçilən Bobby Charlton, Matt Busby və Alex Ferguson'un şərəfinə tribunaların adlanması bunun bariz nümunəsidir. Ümumiyyətlə, Avropada Manchester United qədər əfsanələrinə diqqət ayıran ikinci klub tapmaq çətindir. Manchester'da insanlar gərgin iş həftəsinin sonuna həvəslə gözləyir. Mankunyanların fanatları sevimlilərini dəstəkləmək və maçdan həzz almaq üçün hər həftə sonu 75 min tamaşaçı tutumuna malik Old Trafford stadionunu tam doldurur. Old Trafford'da futbol izləmək, buradakı həyəcanın canlı şahidi olmaq hamının arzusudur. Təsadüfü deyil ki, Old Trafford'ın ikinci adı Theatre of Dreams, yəni arzuların teatrı adlanır. Burada futbol insanları cinsindən, irqindən, milliyyətindən asılı olmayaraq birləşdirməyi bacarır. Sizin üçün Manchester United nə deməkdir? Manchester United damarlarımda axan qanımda özümü dərk edənən qırmızı şeytanlara azarkeşli edirəm. Atam məni doğum evindən gətirəndə belə bələyimin üzərində Manchester United'ın emblemi var idi. Manchester United'i çox sevirəm. Qızımın isə 21 yaşı tamam olur və biz onun ad gününü qeyd etmək üçün düz Cənubi Afrika Respublikasından bura, yəni Manchester şəhərinə gəlmişik. Bu möhtəşəm günə görə təşəkkürlər ata. Bu mənim həyatımın ən unutulmaz günü idi. Manchester'ın qələbəsi isə siz sərt idi. Sizin üçün Manchester United nə deməkdir? Manchester United dünyanın ən yaxşı klublarından biridir. Manchester United Old Trafford'dır. Manchester United klubun oyunundan həz almış hazırda gördüyünüz 70 min azarkeşdir. Bu futbol bayramıdır. Əslində qalsa mən Manchester United yox, Liverpool azarkeşiyəm. Buna baxmayaraq, Mankunyanlara hörmətlə yanaşmamaq mümkün deyil. Çünki onlar dərin tarixə və fantastik stadiona malik dünyanın ən nəhəng klublarından biridir. United'in azarkeş ordusu isə istənilən futbola loyal olan adamda belə emosional partlayış yarada bilər. Bir sözlə, Manchester United böyük futbol imperiyasının bir hissəsidir. 20 qat İngiltərə çempion olmuş Manchester United 3 dəfə Çempionlar Liqası kubokunu başı üzərinə qaldırıb. Bu klubun əsas qayəsi qalib mentalitetidir. Bir çox məşhur futbolçular bu klubun tarixinin bir hissəsinə çevrilməyi bacarıb. Bunlara misal olaraq yaxın keçmişdə bu klubun uğurları üçün tər tökmüş David Beckham və Cristiano Ronaldo misal göstərmək olar. Sözsüz ki, Manchester United haqqında danışarkən bu komandanın tarixinin ən uğurlu baş məşqçisi Sir Alex Ferguson'u yada salmamaq mümkün deyil. Onun nəinki Manchester United'ə, ümumilikdə İngiltərə futboluna təsiri böyük olub. Məhz o, Manchester United'i dünyanın ən uğurlu klublarından birinə çevirməyi bacardı. Ferguson ömrünün 26 ilini Manchester United'ə həsr edib və dünya futbolunda ən sadiq futbol mütəxəssislərindən sayılır.